Bugün mənim sizə danışacağım mövzu lazer yoxsa klassik əməliyyat bu barədədir. Pasiyentlərin ən çox verdiyi sual budur. Bizim xəstəliyimiz var, babasil, fistul, çat, müxtəlif xəstəliklər. Lazer əməliyyatı uyğundur yoxsa açıq əməliyyat? Bu sual təbii ki, bizim istəyimizə bağlı deyil. Nə xəstənin, nə həkimin istəyinə bağlıdır. Bu xəstəliyin gedişatına bağlıdır. Əgər sizdə məsələn hemoroidi götürsək, birinci, ikinci dərəcə və yaxud bəzi hallarda üçüncü dərəcəli hemoroid varsa, burada artıq lazer əməliyyatı uyğundur. Lazer əməliyyatının üstün cəhətləri odur ki, xəstə 1 və ya maksimum 2 gün xəstəxanada qalır. Xəstənin əməliyyatdan sonraki ağrıları daha az olur, işə dönmə vaxtı daha tez olur. Bunda lazer əməliyyatı uyğundur. Lakin bəzi babasillər var ki, məsələn 4-cü dərəcə babasil, bunlara təkcə lazer əməliyyatı uyğun olmaya bilər. Və yaxud heç uyğun olmur. Bəzən də elə olur ki, biz lazer əməliyyatı ilə yanaşı açıq əməliyyatın ikisini bir yerdə kombinə olmuş şəkildə icra edirik. Buna görə də xəstəni görmək mütləqdir. Xəstəni görüb dəyərləndirmək, xəstədə neçənci dərəcəli babasil var, buna uyğun əməliyyatı planlaşdırmaq da mütləqdir. Babasilin əlavə başqa əməliyyatlar da var ki, məsələn fistula əməliyyatı var ki, bunlar da lazer əməliyyatına uyğun əməliyyatlardır, lakin yenə bunda da bəzi fistullar var ki, çox dərində yerləşir. Biz bu fistullarda təkcə lazer əməliyyatı ilə etmək mümkün olmur. Xəstəni məcburən birinci bir seton atırıq, ip atırıq, müəyyən müddət keçməsini gözləyirik. Ondan sonra isə yenidən lazer əməliyyatı edirik. Lakin bəzi kiçik fistullar olur ki, dərin yerləşməyən fistullar, bunu biz asanlıqla lazerlə əməliyyat edə bilirik. Buna görə xəstənin həkim yanında olması, müayinədən keçməsi önəmlidir.